Salam, xoş gördük. Bugün qəribə gündür. İyun ayını yarıyacan yaşadıq. Həm də ayın 15-i, iyunun 15-i Azərbaycanda demək milli qurtuluş günüdür. Bayram günüdür. Təbrik edirəm. Yəni, iş günüdür. Mən tamaşaçılarımızı təbrik edirəm. Bu, müasir, müstəqil Azərbaycanın tarixində çox əhəmiyyətli bir günlərdən biridir. Və bu günü əlbəttə ki, biz xatırlamalıyıq, unutmamalıyıq və qeyd etməliyik. Və mən inanıram ki, biz bir ayın 15-i, iyunun 15-i günün başlanğıcında sizinlə görüşürük və gün yəni səhər açılanda artıq bir sıra dövlət tədbirləri də keçiriləcək. Yəqin ki, Ulu Öndərin məzarı ziyarət ediləcəkdir. Sevgiylə onu anacaqlar, əlbəttə ki. Çünki bir balaca bu günün tarixindən danışaq. 1993-cü il iyunun 15-də Ali Sovetin iclasında Heydər Əliyev Azərbaycan Respublikası Ali Sovetinin sədri seçildi. Və bugün Azərbaycanın Milli Qurtuluş Günü olaraq 1997-ci ildən bayram elan edildi. Milli Məclisdə artıq təklif olundu, müzakirələr getdi və bugünü müasir Azərbaycanın tarixində qeyri iş günü, bayram günü kimi olması barədə təşəbbüs göstərildi. Və artıq 1998-ci ildən bu bayrama, bu günə dövlət statusu da verildi. Bəli, 1998-ci ildən üzvbəri 15 iyun tarixi təqvimimizdə qırmızı rənglə işarələnir. 15 iyun tarixində, yəni 1993-cü ildə biz Heydər Əliyevi bəli, ölkə başçısı kimi tanıyırdıq, partiya rəhbəri kimi tanıyırdıq, Azərbaycan qəhrəmanı kimi tanıyırdıq, ancaq xilas edici kimi tanımırdıq. Bəli, məhz xilas edici statusuna o 1993-cü ilin 15 iyun tarixində gəldi. 15 iyun tarixi sonra da Azərbaycan üçün əhəmiyyətli idi. Biz ötən il 15 iyun tarixində məşhur Şuşa bəyannaməsini imzalamışıq. Bu da xalqı xilas edən belə rəqəmlərdən biridir, tarixlərdən biridir. Gördüyümüz kimi tirajlanır 93-cü ildən üzvbəri gələn bax bu silsilə. Bəli, heç bir şey təsadüfi deyil və bu tarixin də təkrar olunması bir daha onu göstərir ki, ölkəmizin rəhbərliyi və Heydər Əliyev kursunun layiqli davamçısıdır. Həm birbaşa evlad olaraq, həm də dövlət başçısı olaraq onun yolunu davam etdirir və Azərbaycanın, necə deyərlər, müxtəlif mərhələlərdə üzləşdiyi çətinlikləri dəf etmək yolunda demək olar ki, strateji baxımından eyni həlledici addımlar atılır, qərarlar verilir. Bəli, Şuşa bəyannaməsi də müasir Azərbaycanın tarixində çox önəmli bəyannamələrdən biri idi və biz uzun müddət Heydər Əliyevin bir millət, iki dövlət dediyi, bax bu şuarın artıq əməldə, artıq qanunda, bəyannamədə, kağızda, rəsmən təsdiq olduğunu, mühürləndiyini bir daha gördük. Çox mühümdür dövlət mühürlərinin, bax bu, deklarativ bəyannamələrin üzərinə basılması, bu çox əhəmiyyətlidir. 15 iyun tarixində bir başqa hadisə də yadda qalacaq. Xüsusilə də orta məktəb məzunlarının yaddaşında bu son zəng günü kimi qalacaq. Onu demək istəyirdim, yəqin xatırladırdın. Bəli, bugün biz ayın 14-də, əslində 14-ü, 15-i, bax, məzuniyyət günüdür onlar üçün, məktəb şagirdləri üçün, məktəb 11-ci sinifi bitirən uşaqlar üçün. Vaxt ilə biz də məzun olmuşuq və həmən günü əlbəttə ki, ömrümüzün sonuna kimi xatırlayacaq. Bu, onların həyatında ən parlaq günlərdən biridir. Gördüyünüz təsvirlər orta məktəblərdə keçirilən məzuniyyət törəninə. Yay tətilində ilk günü özü də gedirsən Bakının o məşhur sahil parkına. Günəşi içənlərin türküsü, vaxtı ilə Nazım Hikmətin Bakıda buraxdığı ilk şeirlər kitabının adı belə idi. Mənə elə gəlir ki, bəli, bax bu son zəngi o sahil parkında keçirdən bizim novcavanlar belə deyil, elə günəşi içirdilər Nazım Hikmət. Necə içmişdi, bu gənclik bayramıdır, bu həyata atılanların birdən-birə o sahil parkında Xəzərdən doğan günəşin ilk işartılarını görməyidir. Həm də unutmaq lazım deyil ki, son iki ildə bax, bu bayramı da normal keçirmək bizim uşaqlara qismət olmurdu, yəni məzunlara qismət olmurdu və nəhayət ki, artıq pandemiyanın bütün əngəlləri
ortadan qalxdı. Bax, məsafələr yenidən yəni doğmalaşdı. Gördüyünüz distant kimi... münasibətlər sıfırlandı. O da çox əhəmiyyətlidir. Üzbəüz, üzbə surət görüşlər bərpa olundu. Bəli, tamaşaçılarımıza xatırladım ki, 2021-2022 tədris ili üçün ölkənin ümumi təhsil məktəblərinin demək 9-cu sinifləri, yəni 9-cu sinifdə bilirsiniz ki, buraxılış sinifidir. 9-cu siniflərini 133422 nəfər bitirir. 11-ci siniflərini isə 91188 nəfər şagird bitirir. Və 9-cu sinifi bitirənlərdən 61400 nəfəri qız, 72022 nəfəri oğlandı. Eləcə də 11-ci sinifi bitirənlərdən 42005 nəfəri qız, 49183 nəfəri oğlandı. Nəyə görə bu gender məsələlərini mən vurğuladım, fərqini? Gördüyünüz kimi oğlanların sayı çoxdur. Amma mən düşünürəm ki, bərabər olmalıdır hər halda. Bəli, amma oğlanın öz qanunu fərqi yoxdur. Yəni hamısı xoşbəxt olsunlar, xoşbəxt gələcəyə addımlasınlar. Bugün onların həyata ilk, belə deyək də, böyük həyata artıq uşaqlıqdan vidalaşıb, artıq böyük bir həyata addım attıqları bir gündür. Uğurlu olsun bu addımları və onları bu addımlı, bu həyata uğurlayan, yola salan müəllimlərdən biri bizim həm söhbətimiz olacaq. Biz onunla Zoom-la əlaqə saxlayacağıq. Almaz xanım 3 nömrəli orta məktəbin direktorudur, Almaz Həsrət. Görək onun təəssüratları necə idi bugün haqqında. Almaz xanım, təbrik edirəm sizi. Təbrik edirəm Almaz xanım. Uşaqlığın son gecəsi, belə deyək də, bax bugünə necə keçir, necə keçəcək, bu haqda bizə məlumat versəniz çox yaxşı olardı. Çox sağ olun, təşəkkür edirəm diqqət və dəvətiniz üçün. Həqiqətən bugün çox mükəmməl bir gün idi. Nədən? Çünki 15 iyun Milli Qurtuluş günü ərəfəsində həm də son zəng bayramını qeyd elədik. İnandırım sizi ki, bildiyiniz kimi o pandemiya dönəminə düşən şagirdlərimiz bu günün keçirməyini həsrətində qaldılar. Hmm. Amma buna baxmayaraq, nə gözəl ki, həm müharibədən zəfər dolu qayıtmağımız, qələbə çalarlı Azərbaycanımızın şagirdlərinin məzun günü qismət oldu. Buna görə də həqiqətən dövlət başçımıza, rəşadətli olduğumuza, Təhsil Nazirliyimizə minnətdarlığımızı bildiririk. Hı-hı. Və bildiyimiz kimi, əgər biz bugün zəfər sədalı, vətənpərvər ruhlu, alnı açıq, üzü ağ bugünü keçirə biliriksə, məhz canı, qanı bahasıyla Qarabağı bizə qaytaran şəhidlərimizin sayəsindədir. Məhz xanım, onların ruhu qarşısında biz baş əyirik. Sizi inandırırım, bugün bizim tədbirimiz necə oldu? Aha, belə onu soruşacaqdım sizdən. Öz qatqımızı necə verdik? Şagirdlər bilirsiniz ki, dərs öyrənmələrindən bərabər tədbirdə nəyi gördülərsə, nəyi eşitdilərsə, əlbəttə, o da bir dərsdir. Ömrünün axırına kimi o yaddaşa həkk olunur. Bəli. Ona görə də biz necə elədik? Öz məktəbimizin 20-yə yaxın müharibədə iştirakçı olan qazilərimiz və əsgərlərimiz var idi. Onlar Qarabağı bizə qaytaran məzunlar idi. 3 nömrəli orta məktəbin iki doğuları idi. Həmin məzunları biz məktəbə dəvət elədik və məktəbimizin həyətində təşkil olunan bu son zəngə uca bayrağımızı mərkəzə gətirən məhz onlar oldu. Məzunlarımızın hamısı o bayrağın qarşısında və həmin Qarabağı bizə qaytaran məzunların qarşısında diz çökdülər. Bu çox gözəl və həssas, duyarlı bir səhnə idi. İnandırım sizi ki, bunu görmək həqiqətən böyük bir xoşbəxtlikdir. Bəli. Ona görə də həmin məzunlarımıza, qazilərimizə, şəhid analarına minnətdar olmaq istəyirəm. Məhz sizin sayənizdədir ki, biz bu günü çox belə gözəl, zəfər dolu, qalib dolu, alnı açıq, üzü ağ, düşmənə deyir, gözünə dağ olan bir şəkildə tədbir keçirdik. Və məzunlarımızı həqiqətən də üzümü buradan tutub, bir daha bayramlarını təşkil edən və buna şərait yaradan rəhbərliyə təşəkkürümüzü bildiririk. Onları təbrik edirəm, deyirəm bir daha, bundan sonra davamlı olaraq həyatdakı hər bir uğurunuza sevinək. Həyatda qazanacağınız hər bir nailiyyəti sayı çox olsun, əziz məzunlarımız. Unutmayın ki, məktəb heç vaxt sizləri unutmur. Unutmayın ki, müəllimlər də heç vaxt sizləri unutmur.
Necə ki, həmişə sizlərlə gurur dolu danışırıq. Fərqi yoxdur, ali təhsil diploma layiq olacaqsınız, ali təhsilə qəbul olacaqsınız, istehsalatda çalışacaqsınız, əsgər gedəcəksiniz. Mən dəfələrlə bunu demişəm öz məzunlarımıza, öz şagirdlərimizə ki, hər biriniz bizim üçün bir dəyərsiniz. Hər biriniz cəmiyyətimizin sabaha baxan gözlərimizsiz, nurumuzsuz, sabaha uzanan əllərimizsiz, sabah bizi idarə edəcək vəzifə sahiblərisiniz. Ona görə də onlara çox sayda mən tövsiyələrimi bildirdim. Çox sağ olun, Almaz xanım. Biz də bax, bütün təbriklərə qoşuluruq. Təəssüf ki, vaxtımız azdır. Siz de oradan da yaxşı vurguladınız ki, hər bir, yəni ətraflarında uşaqların baş verən bütün hadisələr, xüsusilə də bu cür bayramlar, tarixi hadisələr, digər bayramlar onlar üçün əslində daha bir dərsdir. Bəlkə də bu ən vacib dərsdir. Bu da bir məktəbdir onlar üçün. Və mən arzu edirəm ki, onlar siz dediyiniz kimi diplomlu, diplomsuz ola bilərlər, amma əsas odur ki, həyat məktəbindən, dərsdən kəsilməsinlər, həyat məktəbində əlaçı olsunlar. Bir daha təbrik edirik onları. Sizə də uğurlar arzuluyuruq və sağollaşırıq sizinlə. Tamaşaçılarımıza xatırladıram ki, bizim həm söhbətimiz 3 nömrəli orta məktəbin direktoru Almaz Həsrət idi. Almaz xanım gördüyünüz kimi çox səmimi təbriklərini çatdırdı sizə. Biz də bütün təbriklərə qoşuluruq. Bəli, bu yerdə verilişimizin bu yerində keçirik təzə abzasa siyasət bölməsinə. Nə xəbərlər var siyasətdən? Bəli, maraqlıdır. Paşinyan İki günlük səfərlə Qətərə gedib. Yəni, bu bizi nəyə görə təəccübləndirdi Həmid əslində? Maraqlandırdı bu mövzu. Ona görə ki, bəli, Qətər çox sıx tellərlə Türkiyə Cumhuriyyəti ilə bağlıdır. Qətər dünyada bir sayılı investisiya çantasına, keysinə məxsus olan bir ölkədir. Mənə gəlir ki, bütün bu detalları mütəxəssislər, xüsusən Türkiyədə yaşayan Azərbaycan ve mütəxəssislər danışsa daha yaxşı olar. Mən qeyd edeyim ki, iki günlük bu səfər zamanı Ermənistanın baş naziri, demək Qətər dövlətinin ali rəhbərliyi ilə görüşüb, yəni bunlar nəzərdə tutulmuşdu əvvəlcədən də, proqramda var idi. Həm də demək Xarici İşlər Naziri Sultan Bin Saad Əl-Mürreyhi ilə də görüşüb və sən investisiya məsələsini vurguladın. Ona görə də mən də məlumatı əlavə edeyim ki, o həmçinin Qətər İnvestisiya Agentliyinin direktoru Mənsur Əl-Mahmud ilə də görüşüb. Görünür, müəyyən bir investisiyalara demək ümidlənir. Həmçinin Doha'da Qatar fondunun demək Qatar Foundation fondunda da olublar və bütün bunlar nələr vəd edir Ermənistana və ümumiyyətlə Ermənistan-Türkiyə münasibətlərinin perspektivlərinə nələr vəd edir? Bu barədə danışmaq üçün Ankara Universitetinin professoru, politoloq Toğrul İsmayılla həm söhbət olacaq. Toğrul bəy, Salam İlhamiyyə xanım, salam Həmid bəy, necəsiniz? Sağ olun, xoş gördük Toğrul bəy. Sağ olun ki, növbəti dəfə sözümüzü yerə salmadınız, bizə vaxt ayırdınız və yəqin ki, dinləyirdiniz bizim söhbətimizi də. Bax, bu doğrudan da mı Paşinyanın Qətərə səfəri əslində, bax, bu qədər diqqətə layiq məsələdir, məqamdır. Siz necə qiymətləndirirsiniz? Əslində, daha öncə də yaxın şərq ölkələrinə ziyarət vardı bilirsiniz ki, Qətərə olmasının səbəblərindən biri Qətər, bir axtı siz gözəl ifadə etdiniz burada, Türkiyənin çox ciddi şəkildə müttəfiqlik münasibətlərinə sahibdir. Eyni zamanda Türkiyənin demək olar ki, orada hər məsələdə Qətərlən ortaq hərəkəti var. İstəyir Türkiyədə investisiyalar olsun, istər Qətərin müdafiə sistemi olsun, Türkiyə və Qətər münasibətləri bu, belə demək mümkünsə, yüksək səviyyədədir. Yəni, belə bir məqamda Ermənistan baş nazirinin Qətərə ziyarəti əlbəttə ki, diqqət mərkəzində, xüsusilə Azərbaycan tamaşaçıları üçün və ya Azərbaycan siyasi çevrələri üçün də çox maraqlıdır. Mən burada xatırladım ki, yəni sadəcə Qətər deyildi, Türkiyə ilə Azərbaycan arasında ciddi şəkildə bir Şuşa bəyannaməsi imzalanmış və dövlət qanunu, belə deyək də, dövlətlər, həm prezidentlərin qəbul etməsi, parlamentlərin qəbul etməsi nəticəsində bir qanun halına gəlmişdi ki, burada iki ölkə ortaq hərəkət edir. Dolayısıyla eyni şəkildə belə bir münasibətin Türkiyə-Qətər münasibətlər çərçivəsində də oxumamız lazım. Yəni,
Orada baş veren hadiseler elbette ki Türkiye'nin dikkat merkezinde, dolayısıyla da Azerbaycan'ın bu Dikkat meselede merkezinde olmalı. tam dikkat merkezinde olacağını da unutmamak gerekir. Həmçinin qeyd eləmək istəyirəm ki, görüş zamanı Cənubi Qafqazda baş verən hadisələr də müzakirə olunubdur. Elbette bu yani bölgedeki sülh meselesi Qatar için de önemli. Çünkü dediğim gibi Qatar aynı zamanda Türkiye'de siz de ifade ettiniz. Türkiye'de investisyonlara yani yatırımlara esas merak gösteren ülkelerden biridir. Dolayısıyla Türkiye'nin etrafında baş verenler bu jeopolitik riskler denilen bir meseledir sermaye için. Bu riskler de dikkat merkezinde olan ve bölgedeki yeni böyle de işte olma ihtimali oldukça az olan ama her ihtimal düşünülmesi gereken meselelerden biri yeni karşı durmanın, silahlı karşı durmanın olma ihtimalları üzerine de çok güman fikir mübadelesi edilip şartlardan biri yani aslında açık söylemek gerekirse Ermenistan Katar için investisyon noktayı nazarından çok cazip ülke değil yatırım noktayı nazarından. Yani Ermenistan'ın bunun karşılığında bir şeyler vereceğini düşünmüyorum. Yani ham madde olarak kasıp ülke, öz iktisadiyatını ciddi şekilde nezaret edemeyen bir ülke. Dolayısıyla bu cür meselelerde elbette ki meselenin siyasi boyutu ortaya çıkıyor. Nedir bu siyasi boyut? Ya buna karşılık Ermenistan kimi ülkeler öz siyasetlerinde geri adım yani taviz vermesi gerekir. Mecburdur buna. Bu sebepten o satır altı okumalardan da biri budur. Yani şimdi Qatar ülkesi Ermenistan'ın tesis sistemine nice katkıda bulunur? Sermaye gelmesi lazım. Qatar burada ne kadar maraklı da Ermenistan'da tesis sisteminin artması mesela ne işine yarar? O sebepten bu cür sermayelerin gelmesi ki Qatar devletini çok da maraklandırmayan yani marak dairesine sebep olmayan bölgelere investisyon gelmesi ancak ve ancak siyasi Siyasi kararların maksatlar. neticesi. Tabii ki Evet. maksadı var. Size öyle gelmiyor mu ki mesela Azerbaycan, Türkiye, Ermenistan arasında olan bəzi layihələrə Qatar qoşula bilər bu halda. Bəli, səmərəli ola bilər, həmin əməkdaşlıq xeyir ola bilər. Bak bu buna necə cavab verərdiniz? Öyle bir aklarda onu Hamit Bey onu demeye çalıştım da yani Azerbaycan Türkiye ile müttefiklik anlaşması var. Dolayısıyla Katar'la Türkiye'nin olan yakınlık münasebetini de bu çerçeveden okumamız lazım. Yani indi Katar devleti kalkıp Türkiye'nin siyasetine ters düşen bir hareketin edilmesini kabul etmez. Bu tür diplomatik ziyaretler, misyalar bilirsiniz ki evvelceden müeyyenleştirilir, danışılır, görüşülür. Dolayısıyla mutlaka burada Türkiye'nin de bir rızası vardır. Ve Evet. Türkiye-Azerbaycan ortak hareket ettiği için Azerbaycan'ın da dolaylı yoldan bir rızası vardır. Esas mesele nedir? Ermenistan'a daha önce de dediğimiz gibi yani Ermenistan'ın yeni bir profilini ortaya çıkartmak, bölgede iktisadi stabilliği temin edilmesi için de kalıcı sülhün kabul edilmesi, sülh anlaşmasının kabul edilmesi ve bir nevi bu münakaşanın bitirilmesi lazımdır ki Azerbaycan zaten 44 günlük vatan muharebesi zamanı bunu gösterdi, öz gücünü gösterdi. Ama bir de bunun diplomatik ve iktisadi Tamam. boyutları var. Yani bu tür meseleler de dolayısıyla belki bir başa bazı hareketleri elediği zaman devletler, sen diyelim ki muhalefet bulunan itiraz aksiyası, Paşinyan'a karşı itiraz Evet. aksiyalarını şiddetlendirebilir diğer mesele ama yeter ki mi dost ve müttefik devletlerin üçüncü ülkelerin veya buna Bəli. benzer üçüncü ülkelerin faaliyeti bir nevi bu keşiş merhalesini yumuşatabilir. Ya Bəli. bu da müsbet meseledir. Yani diplomatik dilde desek yani sülhe doğru ciddi adımlardan biri de Buna sayılabilir. diplomatik manevr adını vermek olar mı? Elbette diplomatik manevradır. Yani bu bazen büyük ülkeler de belirleyir. Yani mesela ülke üzerinde tesirini göstermek için öz iktisadi veya diğer münasebetlerini bozmamak için ki Amerika Birleşmiş Devletleri bunu çok zaman eliyor. Misyonu başka ülkelere daha mesela diyelim ki o ülkeyle birbaşa bağlantısı olmayan veya tesir mekanizmaları farklı olan ülkelerin faaliyetini ortaya atırlar. Dolayısıyla Katar'ın da bu noktaya nazardan Ermenistan'la kuracağı herhangi bir diyalog yani bizim için
oldukça semereli ve en azından nezaretimizde olabilecek bir meseledir. Tamam, demek çok tamamıyla güzel bir şerh verdiniz. Demek Toğrul Bey, Doğğun, yani mənzara çok aydınlaşdı əslində. Sizə təşəkkür edirik bir daha verilişimizə qoşulduğunuz üçün və bu gözəl anlattığınız üçün hər şeyi. Sizi də bizim bax bu qurtuluş günü münasibətilə təbrik edirik. Şuşa bəyannaməsinin birinci il dönümü münasibətilə sizi Bəli. Təbrik edirik. Bax, belə gözəl bir gündə sizinlə həm söhbət olduq. Bu da düşünürəm ki, təsadüfü deyil. Çox sağ olun təbriklər üçün, amma bir şey çox-çox önəmlidir. Bəlkə biz hadisələrin təzə olmasından bunu çox hiss edəmirik. Şuşa bəyannaməsinin bugün bir illiyi əslində olduqca ciddi və vacib bir sənədin Azərbaycan və Türkiyə üçün, xüsusilə Azərbaycanın gələcəyi nöqtəyi nəzərindən kabul edildiği gündür. Bunu doğru okumamız lazım, doğru bilmemiz lazım ve bunun tövbesini yakın gelecekte çok ciddi şekilde görecek. Yani bu oldukça çok vacip, milletimizin geleceği için, mügadderatı için önemli senetlerin başında gelir diyebilirim ki bunun da hem parlamentlerde kabul edilmesi, hem prezidentler tarafından imzalanması, kanun şekilde kuvvete binmesi de oldukça vacib məsələdir. İrəli yönelik Türkiyə-Azərbaycan münasibətlərində də çox ciddi bir sıçrayışdır. Münasibətlərin də ifadə edildiyi kimi stratejik məsələdən müttəfiqlik boyutuna geçtiği bir gündür, güzel bir gündür deyə bilərik. Bəli, bu güzel gün münasibətilə də sizi və tamaşaçılarımızı təbrik edirik. Bir daha təşəkkür edirik verişimizə vaxt ayırdığınız üçün. Sağollaşırıq sizinlə və tamaşaçılarımıza xatırlatmaq istəyirəm ki, bizim həm söhbətimiz Ankara Universitetinin professoru, politolog Toğrul İsmail idi. Mövzumuzu yenə də Türkiyə ilə davam edirik. Yalan ayaq tutar ancaq yeriməz. Yəni Türkiyəyə qarşı uzun müddət Avropa ölkələri tərəfindən belə bir münasibət sərgilənirdi ki, Türkiyədə, yəni Türkiyənin terrorla bağlı bütün demək xəbərdarlıqları, bütün həyəcan siqnalı verməsi, ümumiyyətlə həyəcan təbili çalması ciddi qəbul edilmirdi. İndi artıq NATO-ya, Finlandiyanın və İsveçin üzvlüyü məsələsi gəlincə artıq bütün həqiqətlər üzə çıxdı. Və düyməyə basmaq, işə halallıq vermək haqqı bugün Türkiyənin üzərinə düşdü. Peşəkar siyasətçi heç nə etmir. Dar bir keçiddə dayanır, pusku qurur, bilir ki, düşmən buradan gəlib keçəndə açarları öz-özünə yerə düşəcək. Belə də oldu Türkiyəyə qarşı min cür fitnə hazırlayan ölkələr. Özlərinin dağılına gələ bilməzdi ki, bir gün onların gələcəyi tarihi məhz Türkiyədən asılı olacaq. Özdə hərbi talihi, məsələ ondadır ki, 18-ci əsrdən. Karl 12'den, İsveç kralı Karl 12'den üzübəri İsveç böyük dünya siyasetinden silinmişti, kenarlaştırılmıştı. Rusya, Çarı, 1. Piotr, bəli Poltava denildi ki, bu Ukrayna arasında üzerinde qələbə çalmış. İndi yeniden tarix həmin sujeti yaşadı. Yenə də Ukrayna, yenə də Rusya, yenə də İsveç, yenə də Türkiyə qaçmış o dövrdə Karl 12 və yenə də İsveç-Türk münasibətləri. Bəli, görürsünüz, tarix təkrarlanır və Cənab Erdoğan kimi peşəkar siyasətçilər çox yaxşı bilirlər ki, tarixin təkrarlanmaq azarı var və açarlar öz-özünə gəlib düşəcək Türkiyənin ayaqları altına. Kim onu yerdən götürəcək? Sözsüz ki, yerdən götürən Türkiyənin hökmünü qəbul edəcək NATO məcburdur. Çünki Türkiyə haq tərəfidir. Terrorçularsa insan qatilləridirlər, körpə qatilləridirlər. Bəli, onların yalanları nə qədər ayaq tutsa da, hətta İsveçə qədər gəlib çatsa da, İsveçdən silahlansa və himayə olunsa belə, artıq bugün NATO-nun baş katibi Stoltenberg də etiraf eləyir ki və bunu bildirir ki, Türkiyə dünyada ən çox terrora məruz qalan ölkədir. Türkiyə terrorçular üzərində diplomatik qələbə əldə etdi ki, bu ölkənin sülh məramlığından danışır, onun diyaloglara hazır olmağından danışır, onun nə qədər sivil olmağından danışır.
Verilişimiz sürətlə öz sonluğuna yaxınlaşır və biz də ənənələrimizə sadiq qalaraq verilişin sonunda müxbirimizin hazırladığı sorğunu sizə təqdim edirik. Sorğunun mövzusu elə bugünlə bağlıdır. Bir daha xatırladıram ki, bugün iyunun 15-i Azərbaycanda dövlət bayramıdır, yəni Milli Qurtuluş günüdür və bu bayramın tarixçəsi haqqında paytaxt sakinləri nələr bilirlər? Bax, bu barədə sorğu keçiribdir. Müxbirimiz gəlin tanış olaq. Ümumiyyətlə, 15 iyun Milli Qurtuluşun tarixi haqqında bir tarix kitablarında öyrənmişik. Milli Qurtuluşunun əsası 1993-cü il 15 iyun tarixində Heydər Əliyevin ikinci dəfə hakimiyyətə qayıtmasından bağlıdır. İnkişafımızın bir növrəsi həmin tarixlə əlaqədardır. Milli Qurtuluş əlbəttə ki, o Heydər Əliyevin hakimiyyətə gəlməsinin əlaqədar Azərbaycanda böyük bir dönüş günü oldu. Bildiyimiz kimi 1993-cü ildən əvvəl özbaşınalıqlar çox idi və Heydər Əliyevin gəlməsi ilə bütün hamısı yığışıldı. Bu bayram da 1997-ci ildən keçirilir. Biz də hər il bayramı keçiririk, müxtəlif tədbirlərdə iştirak edirik. O vaxt yadınıza gəlirsə, 91-lərdən ibarət bir heyət tərkib yaradıldı və mən tərkib Naxçıvana yola düşdü. Bax, Heydər Əliyev Naxçıvandaydı və həmən 91-lərin dəvəti ilə, orada iştirak ilə Heydər Əliyev Azərbaycan xalqının tələbi ilə İkinci dəfə Azərbaycan xalqını vəziyyətdən çıxarmaq üçün gəldi. 97-ci ildən 15 gündən beri bayram kimi qeyd olunur. Heydər Əliyev gəlməmişdən qabaq Azərbaycanda böyük hərcməzlik var idi. Biz o hərcməzlikdən, o çətin dövrlərdən qurtulduğumuza görə çox sevinirik. Hal-hazırda onlardan əsər lənət qalmayıb. Biz o çətin günləri mən özüm görməmişəm. Heç görmək də istəmirəm. Hal-hazırda mən xoş, yəni o siyasətin bəhrəsi nəticəsi olaraq özümdə də qürur keçirirəm ki, nə yaxşı ki, o çətin günlərdən belə yaxşı inkişafa doğru gedirik. O dövrdə biraz cavan idik, amma o dövrün yaşlı insanları, dünya görmüş insanları, dövlətçilik ənənəsindən hali olan insanlar çox sağ olsunlar ki, onlar Heydər Əliyevi dövlətə dəvət elədilər və Azərbaycan xalqının fəlakətdən qurtarmağı düşünərək ona pənah apardılar. Bir daha sizi Qurtuluş gününüz münasibətilə təbrik edirik və biz yəqin ki, bu barədə danışan ilk veriliş olduq günün başlanğıcında. Təbrik edirik, bəli, Şuşa bəyannaməsinin eyni halda Qurtuluş günü ilə əlaqədar hamımızı təbrik edirəm. Bu yerdə qayıdırıq biz özümüzün o məşhur qızıl fondumuza, arxivimizə. Bəli, biz verilişimizin əvvəlində də son zəngdən danışdıq və çünki bugün uşaqlar da orta məktəbi bitirib, yəni məzunlar artıq böyük həyatına başlayırlar, özlərinin müstəqil həyatına başlayırlar. Uşaqlığın son gecəsi kimi poetik bir ad da vermək olar. Bəli, elə verilişimizi də bu mövzu ilə qapadaq, Həmid, mən təklif edirəm. Amma bu dəfə biz arxivə müraciət eləyəcəyik. Görək, uzaq 1969-cu ildə bax, bu tanış səs. Bakının məşhur 190 nömrəli məktəbindən çəkilmiş bu kadrlarda. Demək, biz görəcəyik ki, o zamanlar son zəngi necə qeyd edirdi məzunlarımız. Belə, əziz dostlar, doğrudan da baxıram bax, bu təsvirlərə. 10-cu sinif ilkənləri. Əməkdar, bax, bizim müəllimlərimizdir. Bəli, tanınmış pedaqoqlar. Məşhur, demək, məktəbli forması, mən də geyinmişəm o məktəbli forması. Yəni, kifayət qədər nostalji duyğuları yaradan təsvirlərdir. Gəlin, bərabər baxaq və mən sizinlə sağollaşıram, biz sizinlə sağollaşırıq. Sabaha qədər gecəniz xeyrə qalsın, salamat qalın. Salamat qalın. Son zəng. Bütün məktəblərdə olduğu kimi, Bakıdakı 190 nömrəli qırmızı əmək bayrağı ordenli məktəbdə də son zəng çalındı. Məktəbin direktoru, Azərbaycan SSR Ali Sovetinin deputatı Sonat Ağıyeva, 10-cu sinifi bitirənləri həyata ilk sərbəst addım atmaları münasibəti ilə təbrik etdi. Birinci sinif şagirdləri böyük bacı və qardaşlarını güllə, çiçəklə təbrik etdilər. Onuncular isə balaca dostlarına bilik xəzinəsi sayılan kitablar hədiyyə verdilər. Məzunlar adından çıxış edən Gülnarə, onlara dərin bilik verdikləri üçün əziz müəllimlərinə minnətdarlığını bildirdi.